Gənclər və İdman Naziri Azad Rəhimov Biləsuvarda yerli sakinlərlə Yanaşaq, Cəbədi, Beyləqan və İmişli rayonlarından olan vətəndaşları qəbul edib. Ümumilikdə 19 nəfərin iştirak etdiyi qəbulda vətəndaşlar əsasən gənclər evinin açılışı, idman qurğularının tikintisi və təmir, eləcə də digər məsələlərlə bağlı müraciət ediblər. Müraciətlərin bir qismi elə yerindəcə həll edilib. Nazirliyin səlahiyyətinə aid olmayan məsələlər isə aidiyyatı qurumlara göndərilməsi üçün qeydiyyata alınıb.